Ya Rabbi şükürəllah. Ya qalbi şükürəllah. Bağışlayan və mərhəban Allahım ad elər. Ruzinin artıb azalması Allahın əlindədir. Həqiqətən sənin Rəbbin istədiyin şəxs üçün ruzunu genişləndirər və istədiyi şəxs üçün də daraldar. İsra surəsi 30-cu ayə. Və insan üçün etdiyi səy və təlaşdan başqa bir şey yoxdur. Necm surəsi 39-cu ayə. Bəli, Allah hər kəsə ruzisini verər. Lakin bəzisinin ruzisini bəzi əməllərinə görə az verər və bəzilərininkini isə əməllərinə görə çox verər bəzilərinin imtahanını çəkmək üçün ruzini çox verər və bəzilərinin imtahanını çəkmək üçün az verər. Hədislərimiz ruzini artırmaq üçün bu surələri oxumağı tövsiyə edir. Vaqiə surəsi. İmam Sadiq əleyhissalam buyurur: "Hər kim hər gecə Vaqiə surəsini oxuyarsa, dünyada çətinlik, bəla, yoxsulluq və ehtiyac görməz." Həzrəti Əlinin dostlarından olar. Humazə surəsi İmam Sadiq əleyhəssalam buyurur: Hər kim Humazə surəsini vacib namazda oxuyarsa, yoxsulluq ondan uzaq olar və ruzi ona üst çelər. Leyl surəsi Hzrət Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: Hər kim Leyl surəsini oxuyarsa, Allah ona o qədər əta edər ki, razı olar. Onu çətinliyə salmaz. Peyğəmbər sallallahu alayhi və sallam buyurur: Hər kim Muzəmmil surəsini oxuyarsa, dünya və axirətdə çətinlik ondan götürülər. Zəriyət surəsi. İmam Sadiq əleyhissalam buyurur: Hər kim Zəriyət surəsini gecə və ya gündüz oxuyarsa, Allah həyat vəziyyətini islah edər və ona çoxlu ruzi verər. Muntəhənə surəsi. İmam Səccad əleyhissalam buyurur: Hər kim Muntəhinə surəsini vacib və müstəhəb namazlarda oxuyarsa, yoxsulluq və dəlilik ondan və övladlarından uzaq olar. Necm və İbrahim surəsi də ruzinin artması üçün tövsiyə olunur. Əlbəttə bunu qeyd etmək lazımdır ki, ruzini qazanmaq üçün səy etmək lazımdır. Ticarət və başqa sahələrdə bilm öyrənmək və məsləhətləşmək ruzinin artmasına yardım edər. Gece namazı qılmaq da ruzinin artmasına səbəb olar. Bu mövzu ilə əlaqədar yenə də məsumlarımızın kəlamlarına nəzər saldıqda bir çox hədis və rəvayətlərə rast gəlinir ki, biz burada onlardan bəzilərini qeyd edirik. İmam Əli əleyhissalam buyurur: "Ey Kumeil, çətinlik sənə üzülsə çoxlu de." La havla wala quwwata illa billahil aliyl azim. Əgər Allah tərəfindən sənə nemət satsa, elhamdülillah de ki, daha çox artsın. Ruzin gec gələn zaman de, əstağfirullahə rəbbivə töbə iləy. Zikirlər insanın qəflətini aradan apardığı kimi, həm də səbəb olur ki, insan ilahi mənifi öyrənsin. Axirəti üçün əzizləri toplaya bilsin. Bəzən insanı günaha tərəf dəvət edirlər. O zaman yollar bağlanır. İnsan bilmir ki, həmin yol günah yoludur və həmçinin bilmir ki, bu yol niyə bağlıdır. Sonra başa düşür ki, onu günah məclisinə dəvət etmişdilər. Başa düşürük ki, bu yolu bağlayan həmin ilahi hövel olmuşdur ki, onunla günah arasında pərdə yaratmışdır. Hazrat Peyğəmbər sallallahu əleyhi və səlləm "Lə havla və la quwwata illə billahil aliyl-azim" zikrini əşrəhəml edən mələklərin zikri kimi tanıtmışdır. Həmçinin hədisdə oxuyuruq ki, bu mələklərə ərsəhəml etmək əmri olunan zaman bu zikri onlara öyrədiblər. Bu zikr mələklər üçün çətinlikləri dəf etmək vasitəsidir. İnsanın ruzisinin artmasına səbəb olan amil şükür və həmddir. Əyr hər kim ruzinin çox olmasını istəyirsə, Allah'a həmd etsin. Bu şükür dil şükründən ürək şükrünə qədər gedib çatar. Həqiqi şükür odur ki, insan nemətdən kəmala çatmaq yolunda istifadə edər. Hər cür ifrat və israfdan uzaq olar. Günah insanın ruzisinin ona çatmasına mane olar. Ona görə də insan hər gün etdiyi günahlarına görə tövbə etməlidir tövdə etməyin səmərələrindən biri də insanın iqtisadi çətinliklərinin həll olmasıdır. Və dedim ki, öz Rəbbinizdən bağışlanmaq diləyin, çünki o çox bağışlayandır. Göydən sizə bol yağış göndərsin və sizə mal, dövlət və oğullar əta etməklə yardım etsin. Sizin üçün bağlar yaratsın və sizin üçün çaylar axıtsın. Nuh surəsi. 10-12-ci ayələr. Həzrət Peyğəmbər sallallahu buyurur: Hər kim çoxlu istighfar edər, Allahdan üzrxaqlıq istəyər, Allah hər qüssədən ona rahatlıq verər. Hər bir çıxılmaz vəziyyətdən çıxış yol qoyar. Ona güman etmədiyi yerdən ruzi verər. Peyğəmbər sallallahu alayhi və sallam buyurur: O kəs ki, ruzunu ləngəldə edər, gərək istighfar edib Allahdan bağışlanma istəsin. Əmirül-möminin buyurur: "İstighfar və Allahdan bağışlanma istəmək insanın ruzisini artırar." Əli əleyhissalam buyurur: "Çoxlu istighfar edin və Allahdan üzr istəyin ki, ruzini cəzb edəsiniz."